Xəbər verildiyi kimi Sumqayıtda 31 yaşlı qadın itkin düşmüşdü. Həmin şəxsin yaxınları bu barədə məlumat vermişlər. Belə ki, 1994-cü il təvəllüdlü Aysel Quliyeva noyabrın 12-si evdən çıxıb və hələ də geri qayıtmayıb. Qeyd olunub ki, onun əynində qara, qolsuz gödəkçə və qara hicab olub. Son dəfə noyabrın 17-si gün orta saatlarında Binəqədidə görüntülənib. Qafqaz İnfo məlumatına görə itkin düşmüş şəxs kimi axtarılan qadın yaşadığı ünvana geri qayıdıb, onun polis tərəfindən axtarışı dayandırılıb. Tovuz rayonunun Düzqırıqlı kəndində 3 yaşlı uşaq bədbəxt hadisənin qurbanı olub. Belə ki, kənd sakini 2022-ci il təvəllüdlü Hüseyn Qasımov yaşadığı fərdi yaşayış evinin həyətində yerləşən hovuza düşərək boğulub ölüb. Baş vermiş faktla bağlı rayon prokurorluğunda araşdırma işlərinə başlanılıb. Bakıda küçədə yıxılan qadın aldığı xəsarətlərdən həyatını itirib. Doğru Xəbər Azərbaycan bildirir ki, hadisə dünən saat 14 radələrində Yeni Ramana qəsəbəsində qeydə alınıb. Belə ki, Bakı şəhər sakini 1982-ci il təvəllüdlü Nərgiz Məmmədova yıxılaraq başının daşa dəyməsi nəticəsində hadisə yerində vəfat edib. Faktla bağlı araşdırma işlərinə başlanılıb.